Bir sözüm var yüreğimde, deyim mi? Eşkim benim yüreğimde ha oldu. Benim sözüm senden sonra dilaştı. Senin sözün benden sonra lal oldu. Yalan oldun, günahlara büründün, duman oldun, zirvelere süründün. Güz güneşim, herden herden göründün. Naçar könül, həsrətinə qul oldu. Üz çevirdin, gedər gəlməz yollara. Könül verdin, könlü qara qullara. Miskin könül düşdü qanlı çöllərə. Ümidlərim yanıb-yanıb kül oldu. Suç işlədin, Tanrı keçməz suçundan. Tükənmisən, ruhun ölür acından. Ayrı düşdün aşiklərin köçündən. Qəlbin gəlib gedənlərə yol oldu. Qəlbin gəlib gedənlərə yol oldu.